Allah sənin səsini də uca eləsin, yerini də uca eləsin. Bilirsən, ay cəmaat, bu adama mən o dəfə də dedim, fabriki yox, zavodu yox, pulu yox, o da sizin kimi bir kasıb bir ailədən, məni kimi bir kasıb bir ailədən böyüyüb, boşa çatmış, kürəyin yox, sinəsin Laçında güllüyə vermiş, zindan yatmış bir oğlandı. Deməli o bizim heç pulumuza, heç bir şeyə güvənmədə, o Qarabağda döyüşüb, zindanda yatıbsa, bu oğlanla hər şeyi gözləmək olar. Allah elərini bütün şəhidlərimizə, yanvar qırğınlarımıza, hamısı belə oğlanların sahəsində biz bu işi əldə eləmişik, bu müstəqilliyi qazanmışıq. Allah prezidentimizin də canını sağ eləsin. O da tikir, qurur. Biz də bu yoldaşa arxa olmalıyıq ki, biz də kömək olmalıyıq ki, qadın, kişi söhbəti yoxdur, hamımız arxada bəhd durmalıyıq ki, biz bu oğlumu deputat seçək. Mənim deyəcəyim bu qədər. Bizim səsimizi ona bu çatdıracaq. Ona görə çox xahiş edirəm hamınızdan. Birbaşa hamınız biraz xəstəyəm, məni bağışlayın. Birbaşa hamınız fikirləşin ki, bu oğlan zindanda yatmış oğlandı. Bir daha bizdən ötən. Anam, Allah çox sağ ol. Çox sağ ol oğlum.